Learn and play. ألعب وأتعلم. هيا بنا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي الصبيين، اللهم الحليم والتواب أدنى ونجيك. Birinci الحليم أدنى كيتشي. الحليم أدنى Nurnaması, halim, mülayim, yumuşak, ceza vermekte telesmeyen, kulları tövbe etsin diyenə mühlet veren. Quranda Əl-Həlim adı 11 yerdə keçir. Bu ad insanlara vermək olar. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin süd anası Həlimə Həlimə idi. Mənim də süd bacım var. Onun adı da Həlimədir. Həlimədir. İndi gəlir keçək. Bir dənə söz deyəcəkdim. Ərəblər Həlimə sözünə axırına təmərbut artırırlar. Ona görə də kişilərdə Həlim, qızlarda Həlimədir. Həm də sizə bir söz deyəcəm. İndi yazma tutdu. Deyəcəkdim ki, böyüklərə, böyük atalara və analara demək istəyirəm ki, uşaqlara cəza verməkdə bir şey eləsələr, cəza verməkdə tələsməyin. Sonra da siz başınız işləyir, siz ağırlısınız. Amma uşaqlar ağıllı deyirlər bəzən. Uşaqlar uşaqlar, qanmırlar. Ona görə də siz uşaqlara tez cəzalandırmayın bizi eləyərkən. Uşaqlara həlim olun.